Gölün eyni açılıb, canlı nə varsa hərəkətə gəlib. Sevinç, şadlıq, coşqu göylərə bülənd olub. Yazın Novruzun ətrindən hər kəsə pay düşüb. Suraxanı rayonu Abil Səfərov adına 114 saylı məktəbin şagirdləri də onlardandır. Şənliklərinə ölkəmizin həyat tərzini özündə ehtiva edən maraqlı ad da qoyublar. Azərbaycan multikultural ölkə. Rayon Təhsil Şöbəsinin icra hakimiyyəti nümayəndələrinin, Yeni Azərbaycan Partiyası fəallarının qatıldığı toplantıda məktəblilər həm şənləndilər, həm də Novruzu öyən mahnı və şeirlər söylədilər. Mən Odlar yurduyam, Büsatlı, Toylu, elim türk əsilli, köküm türk soylu, bütün dost xalqlara can verən canam, yenilməz, müstəqil Azərbaycanam. Sən məni, saxla məni, ildə güdərdərəm səni. Müxtəlif xalqların bir araya gəldiyi məkanda Azərbaycan. Bu yurdun havasında təkcə baharın deyil, mehribanlığın, dostluğun, qardaşlığın ətri var. Məktəblilər bunu xüsusi zövq və məharətlə göstərə bildilər. Bu tədbirdə biz həm də çalışdıq ki, digər xalqların da adət-ənənələri nümayiş olunsun ki, gələcək nəsil də eyni adət-ənənələri, yəni digər xalqların adət-ənənələrinə hörməti, multikulturallığı gələcək nəsillərə də ötürmüş olsunlar. Şagirdlərə həm keçmişimizi, milli adət-ənənələrimizi, vətənpərvər ruhda böyümələrini aşılayırıq. Uşaqlar öz keçmişini unutmamalıdır ki, gələcəyi də inamla addımlasınlar. Bahar, istəklimsən başdan binadan, ən gözəl qızısan sən təbiətin. Yazın gəlişinə öygü olan bu ifadələr tədbirdə hər bir məktəblinin təkcə dilində deyil, ruhunda, bənizində də göründü. Və bu mənzərədən hər kəsə pay düşdü. Bəturə Nəbiyeva, Nahidə Məmmədova, Space.